Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Sabunçu rayonu Zabrat qəsəbəsində Qubçalı 4 otaqlı həyət ev satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev 2 sotda inşa olunub, 10 daş kürsülü qoşa daşla tikilib. Məktəbə yaxın ərazidə yerləşir. Kanalizasiya sistemi mərkəzidir. Qapıya kimi yol asfaltdır. Evin padvalı hündürdür, rahat hərəkət eləmək olur. Qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Daxil olur evin içərisinə. Koridor sistemi ilə tikilib. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib. Bura mətbəxidir. Mətbəxin ölçüsü 2-nin 3-dür. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 5-in 4-dür. Bu yataq otağı da 2-nin 3-dür. Dördün 3,5 olar yataq otağı. Bu yataq otağının ölçüsü 3,5'in 3'e olar. Zaten boşluğunu təqdim edeyim sizə. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub, əlaqə sualınız olsa əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.